Esselamu Aleyküm və Rahmetullah. Əziz qardaşlar, xüsusilə sizə bir qardaş tövsiyəsi var. Bilirsiniz, İslam dinində ailə dəyərləri çox önəmlidir. Ona görə də bu nəsihətim xüsusilə evli qardaşlaradır. Bilirsinizmi, bir qadının ən çox qəlbini üzən, ən çox qəlbini parçalayan nədir? Yəni, bir kişi olaraq bunu bilməlisiniz ki, qadının qəlbini ən çox parçalayan şeylərdən biri kişinin həyat yoldaşının hissiyyətlərinə dəyər verməməsidir. Həyat yoldaşının hissiyyətlərini diqqətə almamasıdır. Bu da nədən irəli gəlir? Ola bilər bir gün həyat yoldaşın sevinir və sən onun sevincini küçümsəyirsən. Ola bilsin ki, bir gün üzülür və sən onun üzüntüsünə ortaq deyil, çəkilirsən. Ola bilər ki, bir gün ağrayır, sən onun ağramağından, xəstələnməyindən sıxılırsan və şikayətlənirsən. Əmin olun ki, bir qadının qəlbini bundan çox heç bir şey bəlkə də parçalaya bilməz. Ona görə duyarlı olun, ona görə hissiyyətli olun. Necə siz üzüləndə, yanınızda istəyirsiniz həyat yoldaşınızı, sevinəndə sizinlə ortaq olmağını istəyir, xəstələnəndə başınızın üstə durmağını istəyirsinizsə, onun 2 qatını da siz onlara verməklə mükəlləfsiniz. Sadəcə yemək vermək, paltar almaq əslində qadını çox da xoşbəxt etmir. Bunu bilməniz lazımdır. Esselamu Aleyküm və Rahmetullah.